Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İranın Pakistanla sərhəddə yerleşen Saravan bölgesinin Məzəzər sərhəd zastavasına silahlı hücum nəticəsində 6 İran sərhədçisi öldürülüb. Biqaz Axaraz istinadən bildirir ki, bu barədə İran polis qüvvələrinin komandiri Əhmədza Rədan məlumat verib. Öldürülənlərin 3-ü başçavuş, 3-ü isə sıravi hərbçidir.